Əmi, Allah çoxlu xeyir versin. Allah qapıda həmişə xeyir iş qismət eləsin. Sağ ol. Bizim işi bəyəndiniz. Super, gözəl, hamıya da məsləhət görürəm. Lap əladır. Allah can, Gəlib də baxa bilərlər. Kim ürək istəyir gəlib baxa bilər. Allah canınızı Gözəldir. sağ eləsin. Çox Allah sağ. sağ eləsin. Əliniz qolunuz olsun. Həmişə belə xeyirli işlər görün. Çox sağ olun. Allah razı olsun. Balalarınızın şad günlərini keçirəsiniz. Bax bu navesin altında. Siz olsun, sizi məhv edirəm. Sağ ol, çox Allah sağ ol. əlinizi var eləsin. Allah köməyiniz olsun. Allah çoxlu xeyir versin. Amin. Əmmimizin navesini tamamlamışıq. 15-in 6-ya, 5.70-dir də, 6 metrəyə. Məhəccər də eynidir, eyni dəst yığılıbdır. Əmi oldu. Allah sizdən razı olsun. Çox sağ olun. Əziyyət çəkdik, əziyyət verdik sizə. Allah əliniz qolunuz var olsun. Sağ olun, çox sağ olun. Burada da belə bir məhəccərimiz var. Dəst yığmışıq məhəccərinə. Bu məhəccərin formasında qabağını da bəzəyən dəst yığmışıq. İzlədiyiniz üçün təşəkkür edirəm.